Salam hörmətli YouTube və TikTok izləciləri, sabahınız xeyir, sizlər xoş gəldik. Bura Gəncə şəhərdir. Gəncə şəhərində dəmir yolunun altında, yəni Azərbaycan küçəsinin döngələrindən birində 3 sot torpaqda 2 otaq, 1 zallı olan bax belə bir həyət ev satılır. Qiyməti 39.000 manatdır. Razlaşma var, sənədi çıxarışdır, yəni kupçadır. Asan xidmətdə alıq-satqıya gedən sənətdir. İndi isə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırdan bağçasını eyni zamanda məhəlləsini görsünüz. Ev qonşu ilə bitişik ev deyil. Yəni ola bilər ki, videoda başqa sür görsənsin, ancaq ev demək qonşu ilə bitişik olan ev deyil. Hal-hazırda deməli Navesin autunu, eyni zamanda məhəlləsini və bağçasını görsünüz. Qarşıda hamamıdır. 2 tonluq bəki var. İnsə evə daxil oluram. Dədim kimi 2 otaq, 1 zaldır. İndi deməli bax bura mətbəxdir, mətbəxim gördüyünüz kimi ev ümumiyyətlə orta təmirlidir. Bax mətbəxi bu cürdür. İnsə otağa və zala keçirəm. Dədim kimi Gəncə şəhərində dəmir yolun altında Azərbaycan küçəsinin döngələrindən birində iki otaq, bir zal olan bax belə bir həyət evi satılır. Qiyməti 39.000 manatdır. Zalın uzunluğu 14 metrdir, eni 3 metrdir. Bax Bura deməli zalodur, bu cürdür. Otaqlardan biri 5.5-in 4-dədir. Bax bura həmin otaq, 5.5-in 4-də olan otaqdır. Deməli 6 nömrəli marshrut təxminən 100-130 metrlik məsafədən keçir. Evin təmirinə görsünüz, otaqlar kör deyil, yəni hər iki otaqda pəncərə var. Eyni zamanda 5 nömrəli orta məktəbə və 3 nömrəli orta məktəbə çox yaxın bir ərazidir. Yaxınlıqda uşaq bağçası var. Dədim kimi 6 nömrəli marshrut təxminən 120-130 metrlik məsafədən keçir. Sənədi çıxarışdır, yəni qufçadır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bura deməli ikinci otaqdır. İkinci otağın uzunluğu 6 metr, eni isə 4 metrdir. Dədim kimi otaqların hər ikisində pəncərə var, yəni Ciyan, baxın pəncərələrdir. Qiyməti 39000 manatdır. Razlaşma var. İndi isə deməli isə hamamı göstərəcəm. Bax bura deməli yenidən <coughs> baxışınin həyəti və deməli məhəlləsi və bağçasıdır. Bağçasında hərsa 3-4 ağac növü var. Baxın hamamı, yəni bax bu vəziyyətdədir. İstilik sistemi bir çünütqadır tamamın kafe və yoxdur. Yəni bax gördüyünüz belə bir vəziyyətdədir. Dədim kimi Gəncə şəhərində dəmir yol altında Azərbaycan küçəsinin döngələrindən birində 3 sot torpağa yaxın deməli torpaqda, yəni 2 otaq, 1 zalla olan belə bir həyət ev satılır. Qiyməti 39.000 manatdır. Razlaşma var. Sizlərə uğurlar.